almak çalışırdım. Revan'ı girdim. Revan insanında Fizuli'ni, Kanal'ı, Fırtos'u girdim. Ama bu günkü günü kazanmak için girdim. Üzdü canımı, sağlamlığımı girdim. Bəzən Bakı şəhərində bana sual verdiler ki, səhədimdən necə? Dedim, mən səhədimdən məmunam. Çünki mən bu canı, bu vətən zümrüyü gəlib bu başa çatmışdım. Mənim nəinki canım, nəinki şəhid Rəvan balam, mənim nəslim və qorxu vətənə. Məndən olacaq, amma bu vətən vətəndir. Biz bir vətən oğlu kimi, biz bir vətən övladı kimi həmişə canımızdan, qanımızdan bu vətən keçinə hazırdır. Sağ olun, Allah'ın şehitlerimize rahmet eylesin. Allah onları iman sevdi. Allah'a emanet olun. Mən sizlere minnettarım.